Abdurrahman bin Muhammad Said ed-Dimashqinin Taufiqur-Rabbani kitabı. Seyfa Said Dimashqiyya, səhifə 136-da deyilir. Rafizlərdə Əlinin səf etməsi. Əli alayhissalam təharətsiz, yəni dəstamaçsız və ya qüsulsuz cemaatla namaz qıldı. Zöhr namazı idi. Sonra evinə daxil oldu və çarşısı, çölə çıxıb Əmirül-Müminin alayhissalam namazı təharətsiz qılmışdır odur ki namazınızı yenidən qılın və burada olanlar olmayanlara xəbər versin dedi. Təhzibul Əhkam 3-cü cild, səhifə 29. Sıqatu'l-İslam el-Kuleyni Allah onun torpağını paqetsin, səhih sənədlə Əbu Əbidullah İmam Sadiqdən alayhissalam onun belə buyurduğunu nəql edir. Yalançı dəlillərlə onun davamçıları isə şübhələrlə həlak olur. Bu günahkarın gizlində vəsfəsə edən şeytanı ona insanlara yalan danışmağı və aldatmağı zinətləndirmiş, Şiələrin bu xəbəri qəbul etdiklərini və onda gələnə etiqad etdiklərini söyləmişdir. Məlumdur ki, o, yəni müəllif Şeyx Tusinin Allah onun yatdığı yerin sərini üçün bu rəvayəti yazdığı qeydini oxumuşdur. Bununla yanaşı o, bunu, yəni bu qeydi gizlətmiş və oxuculara çatdırmamışdır. Gəlin indi Şeyx Tusinin qeydini oxuyaq ki, məsələ tamamilə aydın olsun. Tahzibul Ehkam, 3-cü cilt, səhifə 40. Şeyx Tusi rəvayətdən dərhal sonra deyir: "Bu xəbər, yəni rəvayət qəribə xəbərdir və bütün xəbərlərə müxalifdir. Bunun hökmü də ona əməl etməməkdir. Çünki onda onu batil edən şeylər vardır." Bu da Əmirəl Möminininin (aleyhissalam) vacib namazı təharət almağı unutdarıq qılmasıdır. Bizi əminlikdə saxlamışdır. Bunun altına xətcəkmək lazımdır. Onun (aleyhissalam) məsum olması bizi bundan, yəni onun səhv etməməsindən əminlikdə saxlamışdır. Ha, hə, indi bu əmin kimsənin miskin davamçılarının nəyi gizlətdiyini bildinizmi? Belə məsələlər üçün belə deyilir. Jani'nin özünə qarşı cinayət törətməsi əməli ilə rüşvətçiliyinə dəlalet etməsi isə sözləri ilədir. Allah ibadətinilə növbəti görüşlərə qədər.